Allah verdi Bağırovun haqqında 2 dənə fakt danışacağım. Gözümlə gördüyüm faktdır. Biri var ki, mən danışıram, yalan danışıram, oxuyam da, gözümlə gördüyüm faktdır. Xocaldan sonra məscidin yanındaydıq. Erməni əsirlər üzülmüşlər, belə erməni əsirlər üzülmüşlər orada, erməni əsirlər üzülmüşlər. Uşaq yaxınlaşdılar dedi, Xocalı uşaq idi. 12-13 yaşı vardı. Əli ilə belə yaxınlaşdı, əsiri göstərirlər ki, əmi, atam anamı böldüm. Atam anamı böldüm. Allah verdi, dedi uşağa çəkil dedi, tapancanı çıxartdı, onun alnından vurdu. Yerindəcə vurdu onu. Dedi əmi, atanın ananın qısasını aldım. Uşaq ağladı, dedi mən daha, uşaq dedi ki, əmi, daha mən sakit oldum, mən heç nə istəmirəm daha. İkinci fakt buydu ki, Allah verdi Xocalı soyğundaşında bir uşaq neydi gətirdilər? Həmin uşağı qucağında gətirdilər, qız uşağıydı. 11 yaşı vardı, qızı ermənilər üzülsən zorlamışlar. 11 yaşlı qız uşağıydı, qız donmuşdu, ayaqları ağlanmışdı, paltarca cırtırdı. Allah verdi yıldı Vitaliki. Dostuylar. Allah verdi Vitaliki. Balasayla, hə. Dostuylar. Həddən artıq sözlər günə keçir. Onların bir videosu var, ona da. Qəbrin buradan qalmasını səbəbkarlarının bir də Vitalikidir. Vitalik zəfurdur ki, Vitalik, 10 dənə əsir qaytarıram sənə, biri əsir qaytarıram. 20 dənə kanister hesabı yazılacaq. Kanister, yadında kanister hesabı yazılacaq. Adamın yeri müadilən. Kimdir adam? Vitalik sözü fırlatdı, yox. Dedi, verməsən, mənim xəsiyyətimi bilirsən. Tək gəlib o sənin kəndi qırğını, sənin postunu qırğını edəcəm. Vitalik deyir ki, hal-hazırda həmin adam mərzili postunun üstündə durubdu. Mərzili posta gedən yolda durub orada, həmin adamın adı budur. Allah verdi, tapancanı çıxartdı, bax, canım üçün yadında. Tapancanı çıxartdı, silahı zadı çıxartdı, gördü uşağa. Dedi, mənim dalımca gələn qeyrətsizlik kişi deyil. Namussuzdur mənim dalımca gələn. Tək başdan getdi, həmin erməni orada öldürdü. Böyük qəhrəman idi. Allah verdi, tək başdan kəndə, Allah'a and olsun, Seyid Lazım Ağancı, biz ağadamlar Seyid Lazım Ağa ilə belə and düşməli. Seyid Lazım Ağancı da Allah verdi, tək kəndə gedib, tək alıb gəlirdi. Dəstəsinə tək gedib gəlirdi Allah verdi. Allah verdi, tək gedirdi.